Her zamanlar bize de ki, ona falan kes kederi inkar edildi, ahireti ise onu Müslüman saydı. Ben onu Müslüman saymıyorum. Altı rükunlar birini inkar edildi, Müslüman saymıyorum. Ama təyin olandı, hə, deyirəm, deyam. Ola bilər dəlidir, xəstədir, nə bilim, belki ikrah altındadır. Belki hiç bilmir böyle şey var. Ona göre bir dəfə Peygamber s.a.v. karikaturaları çekirdiler, yazıda gelirse Fransa'da. O vaxtı bizim kardeşlerimizden biri gəlir məscidə girib. Girib məscidə təzə hidayet olur. Kardeşe deyib ki, mən də, əvvəl billə bilmir də, avam da cahildir. Deyib, mən də İsa Peygamberi söydüm. Və mən də İsa Peygamberi təhqir elədim. Deyib, niyə İsa? Deyir, o olan Peygamber. Bu da bizim Peygamberdir, Muhammed s.a.v. Elə bir ki, başa düşmür də, avamdır. Kardeş deyib ki, yox, İsa da bizimdir, aleyhissalam. Musa da bizimdir, İbrahim də, hamısı bizimdir. Onlar hamısı müsəlman olublar. Yani onlar Muhammed s.a.v. təhqir edib, deyən, sən İsa'nı təhqir eləmə. Deyib, necə yox, İsa da bizim Peygamberdir. Mən deyib, İsa Hristiyanlar Peygamberdir. Görsən, bilmir. Kardeş deyir, açtım Kur'an-ı Kerim'den, gösterdim ona bazı ayetler İsa bari de. Deyir, bu kitabı verdim okuyum. Bu kafirdir. Bu avamdır. Böyle bilir ki, Musa gelip Yahudilere, hele boşa düşün. Hele bilir. Hele bilir ki, İbrahim de böyle umumidir. Hamısının atasıdır. Sonra uşaqlar ixtilaf edirlər. Hele boşa düşün. Ya, görsen, təyin edin de, başka zor deyir, kardeş, bağışla, estağfurullah, tövbe edirəm, mən böyle, böyle bilmirdim ki, İsa da müsəlman olub. Görsen, təyin başqadır, ümumi əqidə başqadır. Biz də murciə deyilik, elhamdülillah. Kim bizə murciə deyil, o bilmir əqidəni. O bilmir usulu, o bilmir mənhəci, o bilmir, onun xəbəri yoxdur. Sadəcə özünü şey sayır ki, güya bu əqidəni möhkəm saxlayıb, cəmaatın bir şey gücü yoxdur.